Daxili İşlər Nazirliyinin Baş Mühafizə İdarəsinin Xaçmaz rayon mühafizə şöbəsinin əməkdaşları xidməti ərazidə yerləşən mağazaların birindən oğurluq edən şəxsləri iş başında saxlayıblar. Bunlar Xaçmaz rayon sakinləri Hacı Murad Süleymanov və Ceyhun Cəbrəlovdur. Onlar gecə saatlarında rayon ərazisində yerləşən mağazaların birinə qanunsuz daxil olaraq oradan oğurluq etməyə cəhd ediblər. Lakin onların bu əməlinin qarşısını həmin ərazidə xidmət aparan Xaçmaz rayon mühafizə şöbəsinin əməkdaşları tərəfindən alınıb və həmin şəxslər iş başında yaxalanaraq oğurluq zamanı istifadə etdikləri maddi sübutlarla birlikdə Xaçmaz rayon polis şöbəsinə gətiriliblər. Dindirilmə zamanı Hacı Murad Süleymanov və Ceyhun Cəbrəlov törətdikləri cinayət əməlini etiraf ediblər. Dünən gecə saat 3 radələrində Xuda şəhərində Nabran yolu istiqamətində dükana daxil olmuşuq. Mühafizə polisi tərəfindən dükanın içində tutulmuşuq, heç nə çıxarda bilməmişik. Yəni, məqsədimiz də pul götürmək məqsədi ilə girmişik ora. Xuda şəhərində dükana girdiyimiz zaman, yəni tutulmuşuq, yəni əməlimizdən də peşmanım. Yəni, bu qədər deyil, pul məqsədi ilə girmişdik. Hazırda faktla bağlı Xaçmaz rayon polis şöbəsinin istintaq bölməsində araşdırmalar aparılır.